Kanalımıza müraciət edən Bərdə rayon sakini İbrahimov Sahil aldadıldığını bildirir. Belə ki, Bərdə rayon sakini Əhmədov Mülkədir adlı şəxs ondan 6200 manat pul alaraq onu işlə təmin edəcəyinə və onu ev növbəsinə adını yazdıracağını deyərək aldadıldığını iddia edir. Məsələ ilə bağlı dəfələrlə qarşı tərəflə əlaqə saxlamaq istəsək də zənglərimizə cavab verən olmadı. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Məsələ diqqətimizdədir, mövzuyə yenidən qayıdacağıq. Bərdə rayon Yerlilər kənd sakini İbrahimov Sahil Füzuloğlu, Bərdə rayon Şöpüqran kənd sakini Mülkədar Əmrov tərəfindən jurnalist vəsiqəsi verərək məni işlə təmin edəcəyinə görə 6200 manat məbləğində məndən pul aldı ki, sağ ev növbəsinə yazacağım. Cənab Prezidentdən, Cənab Nazirdən səni qeydiyyata aldırıb sənə ev verdirəcəm. Və yanvar ayın birindən sənə 860 manat maaşla təmin etmək üçün sənə maaş demək haqqlaşdırıb, kitab haqqlaşdırıb maaş verəcəm. Və yanvar ayın biri geldi, çatdı, məqam çatdı, getdiyim onun evinə. Biz bunun evinə getdiyimizə görə, dəfələrlə buna zəng elədiyimiz, telefonu açmadığı, biz də bunun evinə getdiyimizə görə, getdiyi evinə, biz buna işimizi tələb etdik, yəni bizim vəzifədiyim vəsiqiyə görə, yəni bu önlərin şəkili orada olduğuna görə də biz buna çox inandıq bu insana. Dedik, belə bir şey olmaz, anlatmaz bizi. Bu arada biz bundan pulumuzu istədik ki, ya bizim pulumuzu ver, ya bizi işlə təmin elə. Bu dayıların boşdur, yəni evimə niyə bu gecə vaxtı gəlmişsiniz, nə qalırsınız, nə edəmsiniz? Üstümüzə tüfək çəkərək, mən də o çəkiliş mən özüm çəkdim, xəlvət çəkdim, üstümüzə tüfək çəkdik, qadın xeyranım, 5 yaşlı köpək şahısına tüfək çəkərək, yəni səsküy yarandı və həmən çəkilişlə diskə köstümüşük, hal-hazırda əlimizdə subut kimi saxlayırıq. Xahiş edirəm, möhtərəm prezidentdən, vitse prezidentindən, cənab nazirdən, ki bizim bu işimizə baxsın və bizə köməli etməyimizi xahiş edir ondan. Ki mən bu dərəcəsin bizim pullarımızı az verməkdə köməli etsin. Xahiş edir, bu işə baxırsın.